Bir Məhəmməd Rəvanda baba qoşa günbəzdir bizim misalın ərazidə bu uçuq torpağında yuxarıda. İndi deyirlər ki, tərcümə edəndə Məhəmməd Rəvanda səfərdə olan Məhəmməd deməkdir. Hə. Orada misal üçün meşənin ən yaxşı bir yerindədir, o türbəsi oradadır, bulağı var, hər şey. Deməli, orada möcüzələrdən biri də budur ki, onun o bulağından gələn suyu putulkaya götür, putulkaya götür. 10 illərlə saxla. Putulkada heç bir iz qalmır. Bizim misal üçün bu bulaqların hansı bulaqdan su götürürsən, bir həftə putulkada qalan kimi putulkada o üzük əmələ gəlir, daş üzüğü. O bulağın misal üçün 10 illərlə gətirib tutuya kimi evdə saxlayırsan, putulkada heç bir iz toz qalmır. Elə bilirsən ki, o suyu bu dəqiqə bulaqdan götürmüsən. Belə danışırlar ki, 3 nəfər oğru atla gəlib həmin torpağa, o bulaq aşağıdadır, qurbanqa. Pirin o türbəsi biraz 100-120 metr yuxarıdadır. Bunlar gəlirlər, bulağın üstündə gecələməli olurlar, qalırlar orada. Gecə bunlar yuxu görür ki, bir qoca kişi iki barmağını dirəyib bunların gözünə ki, gözlərinizi çıxartaram, siz mənim torpağımı oğurluğa gəlmişsiniz. Bundan belə bunlar ayrılır, görmələri yoxdur, eşidirlər, danışırlar, hərəkət edirlər. Bu minvalla burada bunlar bir gün mü, iki gün mü, üç gün mü qalırlar, kimsə gəlib bunlara rastlaşır, bunlardan soruşur, deyir ki, biz Şirvan torpağındanıq, şimdi hansı kənddən olub, bu dəqiq deyil. Bunları götürüb xəbər yollayırlar, gəlib bunları aparırlar. Neçə həkimə aparırlar, nə edirlər, bunların gözləri açılmır, görmürlər. Ondan sonra kimsə bir ağıl insan soruşur ki, bunlar harada olub, nə edib, nətər, deyirlər, biz hal qəzir belə, bunlar da gizlindir, bunlar oğurluğa gediblər. Biz belə bir torpağa gedib, belə bir yerdə rastlaşıblar, gecə ilə orada qalıblar, belə yuxu görüblər. Ondan sonra bunların gözləri tutulub. Bu adam soraqlaşır, belənçik torpaq, belənçik yer haradır, deyir ki, bu xaltanın Pir Məhəmməd Rəvanda babasıdır. Onları götürüb ziyarətə gətirirlər oraya, qurban gətirib kəsirlər, üzrxahlıq eləyirlər pirdən və bunların gözləri açılır. Bu, fakt olan şeydir. Belə bir rəvayət danışırlar. Обратите внимание на одну деталь этого повествования в магической, эзотерической, метафизической концепции. Здесь было произнесено одно сакральная функция, что Мехмед Реванда, это означает пророк Мухаммед, его в путешествии, да, как бы, то есть его астральная проекция, его аватара, то есть это как бы дубль, если выражаясь словами магов, особенно Карлоса Кастанеды, это дубль, то есть как бы его аватара, который находился одновременно и в Азербайджане. Если пророк Мухаммед сам был в Аравии, то у него был еще двойник, его астральная проекция, аватара на территории Азербайджана. То есть на территории вот этой деревни Утуха, Нюте, в которой сейчас мы находимся. Такой вот интересный момент, который выходит из простого мифа, легенды про местного святого.